Kartlar menüsü seçilir, daha sonra lazım olan kart və redaktə et düyməsi sıxılır. Xidmətlər panelini seçəndə yanacaq növlərinin işləmə imkanları əks olunur. Burada yanacaq növünü seçmək mümkündür. Maşın nömrələri bölməsində kartla işləyə biləcək dövlət qeydiyyat nişanları əks olunur. Burada qeydiyyat nişanlarını əlavə etmək və yaxud silmək mümkündür. Bir kartı 5 nəqliyyat vasitəsinin nömrəsinə təhkim etmək olar. Kartı nəqliyyat vasitəsinin nömrəsinə bağlamaq lazım deyilsə, maşın nömrələrini bir-bir daxil edin sözünün önündəki işarəni deaktiv etmək lazımdır. O halda maşın nömrələri əvəzinə boş sahə göstəriləcək. Həmin sahəyə daxil edilən məlumat kartın istifadə limitini təyin edir. Şirkət adı daxil edilsə, yanacaq yalnız kartı təqdim edən şəxsin nəqliyyat vasitəsinin çəninə doldurulacaq. Məhdudiyyətsiz yazılsa, yanacaq kartı təqdim edən şəxsin nəqliyyat vasitəsinin çəninə və yaxud istəyə görə digər yardımçı qablara doldurula bilər.